Cəbrayıl rayonuna gəlmişik və vaxtilə Cəbrayıl rayonunun girişində ucaldılmış lövhəni biz indi yenidən qurduq və eyni formada, eyni dizaynlə Cəbrayıla xoş gəlmişsiniz lövhəni bərpa etdik. Sovet vaxtında bu abidə, əgər belə demək mümkündürsə, qoyulmuşdur, ucaldılmışdır və işğal dövründə tamamilə sökülmüş, paslanmış və bunun paslanmış görüntüləri artıq mətbuatda da var. Ona görə tarixi ədaləti bərpa edərək bax, bu Cəbrayıl rayonunun girişində yerləşən bu xoş gəlmisiniz lövhəni, abidəni biz yenidən bərpa etdik. Və bütün azad edilmiş torpaqları bərpa edəcəyik, bütün şəhərləri, kəndləri bərpa edəcəyik. Ancak razmin her gösterirler ki tersih heyet benim kimi mehkulusu ve 59 yaşında bunları yapıyorum. Gel.
İdmançılar İdmançılar bilinmez ki burada biraz çitin gelmiş ha. Ama da 59 yaşında 40 yıl onu çitin gelmiş. Azerbaycan'dır. Hemen bu gelmeyen insanlar da size güzel tavsiyeler için size teşekkür ediyorum. Sağ çok sağ olun ki bizim kendi bu tür değer verin. Sağ olun. Ben de size geleceğim. İnşallah. Mütlak bize geleceğiz. Ha? Ha sen böyle elbette sen yattın çıktın. Yattın çekme. Zengilan rayonunun tabiatı çok güzeldir. Yaşıl dallar, meşeler, çaylar, cennet gibi bir yer. Ve Zengilan'ı bir cennete çevirecek. Güzel çay. Okçu çay olmalıdır. Okçu çay
bəhsi çay. Onu biz dəqiqləşdirərik. Burada çox güman ki yarım stansiya inşa edilir. Risk məntəqəsi. Dokunulmamış təbiət mənzərəsi açılır. Və əsas məsələ odur ki, şəhərlər, kətlər bərpa olunaraq bu təbiətə toxunulmasın. Çox ciddi nəzarət olmalıdır. Bizim təbiətimizə ziyan vurulmasın. Baxmır ki, ermənilər bizim təbiətimizə də qəsd elədilər. 54 min hektar meşə zolaqlarını məhv etdilər. Kəsib aparıb satdılar. Amma biz bütün meşələri bərpa edəcəyik. Bəsi çayıdır. Zəncilanın gözəl təbiətin bir hissəsi. Bəsi çay və qədim çınar ağacı. Gözəl Azərbaycanın gözəl təbiəti. Bu torpaqları biz qaytarmışıq, düşmənin əlindən almışıq. Bundan sonra Azərbaycan xalqı əbədi bu torpaqlarda yaşayacaq. Qarabağ, Azərbaycan. Güzel. Taşı.
Divan kasabasını. Nincivan kasabası kadim yaşayış mentegesidir. Burada demiryolu stansiyası yerleşmiştir. Muharibeden, 1. Qarabağ Muharibesinden sonra Ermeniler bütün demir yolunu söküp aparmışlar. Bir hissesini, o reislerin bir hissesini satmıştılar. Bir hissesinden ise tank aleyhine istihkamlar kurmuştular. Biz indi yeniden demir yolunu çekecek. Bu işlere start verildi. Ve Hadis kasabasında bir müddet bundan evvel ben Horadis Ağbend demir yolunun temel taşını koydum. Ve bu demir yolu Azerbaycan'ın esas hissesini Naxçıvan Muxtar Respublikası ile Zengezur dəhlizi vasitəsilə birləşdirəcəkdir. Əslində Zəngilan rayonu coğrafi baxımdan Şərqi Zəngəzur mahalında yerləşir və Şərqi Zəngəzuru Qərbi Zəngəzurla birləşdirib Naxçıvana dəmir yolu açacaq. Və avtomobil yolu həmçinin açılmalı. Onun da çok güzel təbiəti vardır. Uca dağlar, meşələr və burada da şiddətli döyüşlər gedib düşməni ta sərhədə qədər vurmuşuq. Şəhidlər vermişik. Və Ağbənd kəsəbəsini Ermənistan sərhədində o son sərhədinə yaxın yerləşən kəsəbəni azad edərkən düz Ermənistan sərhədinə çıxdı. Və indi bu sərhəddə möhkəmləndirik. Burada da sərhəd zastavası fəaliyyət göstərir. Bütün sərhədimizi bərpa etmişik.